yoldaşlardan biri dedi ki, cavanlarımız azdı, şəhərdə cavanlarımız azdı. Digər yoldaşımız qeyd elədi ki, hamısı buradadır. Bilirsiniz, bu söz məni ağlatdı. Bu söz mənə çox ağır təsir elədi və bu düşündürəcək də. Düşünürəm ki, belə igidlərin məhz keçdiyi bu qəhrəmanlıq dərsi bizim cavanlarımızı yenə də yetişdirəcək. Biz onları yetişdirdik. Biz onların əziyyət çəkdik, tərbiyə verdik, sizlə bərabər dərs keçdik. Onlar qəhrəman kimi böyüdülər və onların bugün bu əbədiləşmiş bu gözəl şəkilləri, bir-birindən gözəl bu oğulların şəkilləri, bu məzarları böyük bir həyat dərsidir. Bizim gənclərimiz yenə o ruhda böyüyəcəklər. Nə qədər ki, Azərbaycanımız var, şəhidlərimiz unutulmayacaq. Hüseyn xanımın bir sözü var idi, deyirdi ki, mənə heç bir şey lazım deyil. Bizə ev verməyin, bizə yemək verməyin, bizə su verməyin, bizə hava verməyin. Amma bir dəfə Elnurun adını çəkin. Hüseyn xanım, bizim Bakı Slavyan Universiteti, eləcə də Elnuru tanıyanlar, ola bilməz ki, bir gündə olsun Elnurun adını çəkməsin. Bizim Elnurun şəkillərinə ehtiyacımız olur. Biz sevincili günümüzdə də Elnur kimi oğulların qarşısında dayanıb onların gözünün içinə dik baxırıq. Kədərli günümüzdə də yenə onlardan, onların ruhundan imdad istəyirik. Onlar nə qədər ki var, nə qədər ki bu Azərbaycan var, son Azərbaycan xalqının nümayəndəsi yaşayana qədər Elnurlar yaşayacaq, Məhəmmədəlilər yaşayacaq, Cavidlər yaşayacaq, Nicatlar yaşayacaq, Kənanlar yaşayacaq. Bizim bütün oğullarımız daima bizim qəlbimizdə olacaqlar, çünki biz onlara borcluyuq. Siz qəhrəman valideynlərsiniz, siz qəhrəman insanlarsınız ki, bu cür qəhrəman oğullar böyüdünüz. Onlara ilkin tərbiyəni siz verdiniz, sonraki tərbiyəni biz verdik. Biz hamımız qürur hissidirik. Allah bütün şəhidlərimizin məqamını yüksək eləsin. Deyirlər, şəhid üçün ağlamazlar. Şəhidə Allah rəhmət eləsin deməzlər, Allah qəbul eləsin deyərlər. Qəbri nurla dolsun deməzlər, məkanı mübarəkdir deyərlər. Yəni bu şəhidlərin məkanı mübarəkdir, həmişə də mübarək olacaq. Biz hamımız qocalacaq, hərə bir cür ölümlə gedəcək. Amma bu cür şərəfli ölüm yalnız seçilmişlərə məxsusdur. Bu Allahın seçilmiş mələklərdən ibarət ordusunun əskəridir. Elnur sən qarşında baş əylə. Elnur, Allah məqamını uca eləsin həmişəki kimi. Və biz səni heç vaxt unutmayacaq. Təşəkkür edirik. Çox sağ olun, təşəkkür edirik.